İbrahim Boşalının 20 yaşlı kızı. Məlumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Müğənni İbrahim Boşalı kızı Aysun'un görüntülərini paylaşıb. Millaz Axşamaza istinadən xəbər verir ki, sənətçi övladının 20 yaşı tamam olduğunu bildirib. İbrahim Boşalı paylaşımında "Dəyərli varlığım, həmişə üzün gülsün" sözlərini yazıb. Qeyd edək ki, İbrahimin oğlu Rəhim bir neçə il əvvəl avtomobil qəzasında dünyasını dəyişmişdir.